20. ildə ali təhsilimi bitirdim. Ondan sonra ali təhsilimi bitirdikdən sonra hələ həmin ili müddətli hərbi xidmətə çağırıldım Sumqayıt Vankomatından. Hərbi xidmətə daxil olduqdan sonra gənc əsgər vaxtlarımız idi və birdən bizə məlumatlar gəldi ki, Azərbaycan Milli Qəhrəmanı General-Mayor Polad Həşimov şəhid olması xəbərləri gəldi bizə. Və bizə yəni gənc əsgər olmağımıza baxmayaraq, yəni tabor komandirlərimizə və bölük komandirlərimizdən soruşurduq, maraqlanırdı ki, nələr baş verir, nə hadisələr var orada, ya nələr olur. Yəni hamımız bir nəfər kimi yəni onlar tabor komandirlərimizə deyirdik ki, yəni, nə zaman hərəkətə başlayacaq. Yəni qisas ilə də yəni gənc əsgər olmağımıza baxmayaraq yəni onlar deyirdi, səbirli olun, yəni sizdən qabaq hələ biz varıq, yəni bizdən yuxarıdakılar var, yəni əmrlərini gözləyirik. Sentyabrın 27-ci idi, birdən bizə yəni həyəcan verildi. Yəni gözləməz idi, yəni gözlənilməz an idi. Yəni bizim yanımızda səfərbərliklər də vardı. Yəni eyni bölükdə. Heç bəzilərini tanımırdıq da orada. Yəni döyüşə gedən zaman onlarla tanış olmuşuq. Heç yəni bizi 27-ci həyəcan verildi, qalxdıq. Bizi çatdıq orada görəndə bir dənə tank taboru vardı. Bizi yerləşdirdilər ora. Orada olanda, yəni tankların gəlməklərini görürdük də. Məsəl üçün onların şəxsi heyəti gedirdi. Yəni yarımçıq gəlirdilər. Yəni 3 nəfər gedirdilərsə, bir nəfər və yaxud 2 nəfər qayıdırdılar. Onda hiss edirdik ki, torpaqlarımız azadlıq uğrunda mübarizə edir. Bizi sonradan yəni yenə bizə gecə həyəcan verirdi oradan. Gəldi Füzuliyə. Orada yenə elə bir maşınlar yancaq dolduruldu, yəni sursatlar təminat elə bir doldurulduqdan sonra bizi göndərdilər Kəndiriz istiqamətinə. Bizi elə bir döyüş tapşırığımız orada oldu. Demək olar ki, bizim ən ağır döyüşlərimiz orada getdi də. Yəni bəzi briqadalarda vardı, yəni bizdən əlavə. Yəni ora strateji deyildi, yəni təpəliklərin ortası idi həmin yer. Yəni biz ora gedəndə yəni, biraz çətinlik oldu. Həm telefon əlaqəsi yox, heç kimlə əlaqə qura bilmirdik. Yəni 10 gün ərzində heç kim demək olar ki, evlə əlaqəsi olmadı. Bizdə minatdan batarya idi. Yəni bizim işimiz bir şəxsi heyət, yəni piyada deyək də, yəni pexota dediyimiz, yəni piyadalar yolunu açmaq idi. Bizim silah 7 kilometr məsafədən atırdı. Biz elə bir onların arxada atəş mövqeyini yaradaraq bizim elə bir onların yolunu açmaq idi. Arxadan elə onlara dəstək. Xocavəndin Ədilli kəndində, yəni axırıncı döyüş tapşırığımız demək olar, mənim axırıncı döyüş tapşırığım orada idi. Oktyabrın 21-i idi. Bizim atəş mövqeyində, yəni dayanmışdıq atəş mövqeyində. Birdən-birə yəni bizi top mərmilərinə atəşə tutdular. Və orada xeyli sayıdə şəhidimiz oldu. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Özəli bölük yoldaşlarımdan da şəhid olanlar oldu. Bölük batarya komandirim də şəhid oldu yanımda. Və mən oktyabr ayının 21-i oradan təxliyə elədilər. Öz döyüş yoldaşlarımın köməkliyi ilə oradan təxliyə olundum. Az ağır dərəcədə yaralanmışdım. Və oradan çıxdım, gəldim Füzuli Diaqnostika Mərkəzinə, oradan Ağcabədir ayına. Ağcabədir ayından da təxliyə olundum. Gəldim Sumqayıt şəhərində, xəstəxanada yatdım yəni, bir ay ərzində. Noyabr ayının 9-u, gecə saatdaydı, yəni saat 11-12 yarısı. Sosial şəbəkədə gəzərkən gördüm ki, Ali Baş Komandanın şəkili və altında bir dənə rəyib ki, yəni briefing olacaq 10 dəqiqə ərzində. Yəni yaralı olmağıma baxmayaraq, yəni yerində uzanmışdım da, yəni qalxa bilmirdim. Yəni də cəhd göstərib, yəni televizor olan bir yer tapdım ki, yəni, maraqlı gəldi, görüm yəni nə məsələ var. Vətən müharibəsinə bizə qazandırdıqları bir şey də budur ki, yəni dostlardır,
Yəni oradakı uşaqlarla bizim səmimiyyətimizdir. Yəni orada baxmayaraq ki bir-birimizi tanımırdıq. Yəni döyüş zamanı hamı bir-birinə necə deyim doğma qardaşı kimi davranırdı da. Yəni heç kim heç kimdən ayırd eləmirdi. Yəni çörəyimizi bir bölürdük. Döyüş yoldaşlarımız arasında heç kim yəni qorxu hissi yox idi. Hamı bir nəfər kimi qabağa getmək istəyirdi. Yəni onların arasında da yəni Allah rəhmət etsin şəhid olub. O yəni şəhid Mustafa Əvənlər. O uşaq məsəl üçün çox da qəhrəmanlıq göstərdi orada. Yəni baxmayaraq ki, yəni könüllü gəlib. Yəni çox ürəyi yandırırdı. Yəni döyüşməyinə baxmayaraq bütün uşaqlara qarşı. Yəni mənim bir xatirəm var oyunda. Məsələn, mən orada biz gecələr növbədə dayanarkən mənim əynim nəzidi sağ olsun öz əynindəki. Yəni sviterini çıxardıb verməyə ki, yəni al götür. Sənə üstü olsun. Yəni mənə soyuq olsa da olar. Yəni yaşca biraz məndən böyük idi. Mən özümlə fəxr edirəm ki, vətən müharibəsi zamanı azacıq da olsa, yəni köməyim dəyibsə, yəni mən bundan fəxr hiss edirəm. 2021-ci ildə hərbi xidməti başa vurduqdan sonra öz ixtisasım üzrə, yəni yaxınlaşdım ASKO-ya və müraciətimi bildirdim. Sağ olsunlar, yəni təşəkkür edirəm, mənim müraciətimi geri çəkmədilər. Yəni məni ASKO-nun sıralarına daxil etdilər. Hal-hazırda ASKO-nun dəniz nəqliyyat donanmasında çalışıram, göyərtə matrosu vəzifəsində.